Salam, əziz vətənlər, dəyərli dostlar, hörmətli xanlar və bəylər, xoş gəlsiniz, axşamınız xeyir olsun. Mən dünənkinə görə üzr istəyirəm, dünən birdən-birə baş ağrım tutdu, efirdən çıxanı oldum sizinlə vidalaşmadan. Olur belə şeylər efirdə. Bugün dostlar 96.454 abunə ilə başlayırıq. Xahiş edirəm, özünüzdə qeyd edin görək. 96 minlik Azər Firdim ailəsi bu yaxın günlərdə 5-6 min, 4 min, 500 artıq bizə. Abunə lazımdır ki, 100 minə çataq, təhlükəni soğuşduraq. Ümid edirəm ki, bu günləri bu abunə məsələsində xeyli kömək edərsiniz inşallah. Dostlar, bu günləri bizim müxtəlif mövzularımız olacaq. Verilişimizin adından da görürsünüz ki, qonağımız Ərəstun Oruçlu olacaq. Ərəstun müəllim bir dünən belə qərar gəldi ki, bəzi məsələləri geniş təhlil eləməyə ehtiyac var. Bəzən Ərəstun müəllim vaxtı olmur. Bəzən də o efirə qoşulanda müxtəlif qonaqlar olur, dərdli adam çoxdur deyə kifayət qədər vaxt olmur bu məsələləri belə xırdalıqlarına qədər araşdırmağa. Ona görə də belə qərar gəldik ki, həm İlham Aslanoğlunun həbsi ilə bağlı baş verən bu həyasızlıq, bilirsiniz də dostlar, baş verən hadisənin düzü heç bir bəraəti yoxdur. Normal insan Allah sığan bir şey deyir. Ekranda gördüyünüz bu qadına bənzər məxluq. Bir il, 6 ay güya ki, İlham Aslanoğlu kiməsə böhtən atıb. Böhtən birisi də nə deməkdir? Kütləvi informasiya vasitəsində kiminsə etmədiyi bir əməli demək, ona böhtən atmaqdır. Biri var təhqir, sövmək, alçalmaz, alçaq, şərəfsiz, binamız, bir geriyyət. Necə ki, mən tez-tez işlərim bəzi sözlər, bəzi adamlar haqqında. Və insan layiq olmuyor olmaya bu sözü deyirsənsə, o təhqirdir. Yox, əsən sözü deyirsən ki, doğrudan bir qeyrətdir, xoş qeyrətdir, namussuz, əxlaqsızdır, rüşvətxordur, korrupsiyonerdir, o təhqirdir, onunla şey deyirsən. İndiki halda İlham Aslanoğlu Babək Səmitli haqqında heç bir var, yalan bir söz deməyib. Babək Səmitli sizcə cinayətkardır, yoxsa yox, əsən vətənlər, xarş edirəm, hamız fikrini yazsın. Və bu Tərtər hadisələrini biz müzakirə etdiyimiz dövrdə sizdə formalaşan qənaət nədir? Bu Babək Səmitli kimdir? Cinayətkardır yoxsa yox? Çox xahiş edirəm, hamı öz fikrini yazsın. Hal-hazırda bizə 1250 nəfər baxır YouTube-da. 1248 dəqiq. O da 1276. Qalxır sürətlə. Eşq olsun hamınıza. Xahiş edirəm, hamı öz fikrini yazsın. Siz Babək Səmitlini cinayətkar hesab edirsiniz yoxsa yox? Cinayətkar hesab edirsinizsə, hə yazın, cinayətkar hesab etmirsə, yox yazın. Əsəl vətənlərində mən, İlham Aslanoğlu, Babək Səmitli adlı adam tanımırdıq. Heç bir şəxsi marağımız da yoxdur. Biz ortaq iş görməmişik, düşmənçiliyimiz yox, dostluğumuz yox. Biz yalnız Zərər Səmişlərin onun haqqında dediklərini burada sizlərə çatdırdıq. Zərər Səmişlər isə deyirlər ki, Babək Səmitli 2017-ci il may-iyun aylarında işgəncə mexanizminin, işgəncə prosesinin təşkilatçılarından biri olub, iştirak edib və xüsusilə də vəhşicəsində öldürülmüş, şəhid edilmiş əsgər və zabitlərimizin heyvan kimi bastırılmasını təşkil edib, bir. İkincisi, işgəncə verənlərin məhkəməsi zamanı zərər çəkmişlərin əl alınmasında, onların yana pul əl alınmağa rüşvət verib, güvə əl almaq niyyət olub, onun rüşvət demirlər, əslində baxsa pul əl alma deyirlər konkret, zərər çəkmiş və şahidi. İştirak edib, bunu deyib Xəbər xanım, bunu deyib Rəvanə xanım, bunu deyib hamı, bütün zərər çəkmişlər pul təşkil edib, da pul verib. Biz çoxlarını alladıb, savaqsızlığını istifadə edib, imkansızlıqdan istifadə edib, ərz alıb hətta ki, şikayətim yoxdur, şikayətim geri götürəm və s. Üçüncüsü, dedim mən sizə, şəhid edilmiş əsgər və zabitlərimizin heyvan kimi bastırılması, sonra Tərtər məhkəməsinin, hərbi məhkəməsinin sədri İlqar Quliyevə 1 milyon rüşvət verilməsində vasitəsilə eləyib, o binanın təmirini məhz o təşkil eləyib. Yəni, bu adamın haqqında deyilənlər zərər çəkmişlərin ifadələrindən verilən məlumatlardır. Bu da hamı yazır, hamı yazır ki, biz onu cinayətkar kimi, qatili kimi tanıyırıq. Hamı bir mənalı olaraq, hamı cinayətkardır. Yəni, və ya hamı tutmaq lazımdır ki, siz deyirsiniz cinayətkardır. Cinayətkardır adam, nə edin biz? Ay, mətləq kişi,
Ya mənim ya Elon Musk'dan ol sənə deməmişdi ki, bilir tərbiyəsiz oğul böyüdü. Ha? Deməmişdi ki. Günah öz üzdədir. Sizin öz uşağınız cinayət törədibdir. Cavabı da verəcəksiniz gecdiniz. Güven Elon Musk'dan onu həbsin etdirməklə nə inad ola bilərsiniz ki? Əsəl vətənlər, əvvəl deyim ki, Elon Musk'dan oğlu bu işə bir çoxlarından fərqli olaraq siyasi proseslər mən ümumi nəzərdə tuturam. Şuurlu şəkildə, həqiqətən də belə həqiqətli kişi kimi daxil olub. O birinci gündən biz onun danışmışdıq ki, burada ölüm də var, itim də var. Hər şey var burada. Valide xanım deyir, qurban, mən məhəttə qalmışam, məhkəmədə Elon Musk'dan oğlunun ruhunun necə güclü olduğu görəndə ki, təəccüblənirəm, ilahi, necə insanlar var yer özündə. Bəli, Elon Musk'dan oğlu əsəm vətlilər iman əhlidir, vallahi billahi. Həqiqi iman əhlidir, bəzən kimi yalandan ağaç bozbaş, xaş, aşağıdan taşırıya dünyada düşən nədən deyil. Həqiqi iman əhlidir, adam qəlbən inanır ki, Allah var, ədalət var. Allahın ədaləti, mərhəməti, qəzəbi də böyükdür. Onu inanıb bu yola giribdi o. Və dostlar, mən dürən desən dedim mən sizə ucundan qulağından bu günləri bir qədər ətrafı danışacaq bu barədə. Söhbət nədən gedir? Çoldan soruşaq, Elon Musk'dan oğluna qarşı bu qəzəb nə ilə bağlıdır? Elon Musk'dan oğlu axı uzun müddət bu iş aparırdı. Əgər bunun tərtər işlərin atılmasını istəməsəydilər, gömmanın olmaq istəsəydilər, hakimiyyət səviyyəsində bunu da vaxtında eləyərdilər də, bunu tutan eləyərdilər də. Dostlar, bana bir şey deyim, bizə bir şey ki, bu məsələ o qədər asan deyil. Bu məsələ o qədər asan deyil. Və biz elə bir əvvəldədən baza yaratmışdıq ki, məsələn, yaxın bir aya, iki aya, bir yadzı yarı da, ilə məsələn, onu həbs olunanda, birinci dəfə həbs olunandan sonra da, bir iki ay ilə biz onsuz da onun əldə elədiyi materialları mən verirdim efirə. Yəni bizim əlimizin altında kifayət qədər material toplayandan sonra biz başladıq o işi. İlham Əstonu öldürsəydilər də, mən İlham bəyin apardıq işlərin nə qədər efirə verəcəydim onsuz da. Yəni hətta o kifayət eləyirdi ki, cinayət işi təzələnsin və bu adamlar həbs olsun. Onun tam arxayını olun. Sadəcə olaraq burada bir məsələ var. Artıq tam soğut olunur, bu biləsiniz. Elon Musk'dan oğlunun həbsində bir nümrəli maraqlı adam Mayıs Barxudarovdur. Çünki biz 2017-ci ilin iyun aylarında tərtəri araşdırırdıq. Biz bilmirdik ki, onda 2016-nın oktyabr dekabrında eyni şey əvvəl olubdu. Ərəstümə qoşuldu. Ərəstümə xoş gördük sizi. Hər vaxtda Söyü Qurban bəy, bütün Azər Freedom ailəsini salamlayıram, izləyiciləri salamlayıram. Hər kəsi bugünkü verilişi bəyənməyə və paylaşmağa dəvət edirəm. Kanala dəstək olmağa dəvət edirəm. Mənim vaxtım məhdud da olsa, amma bizim bugün danışacağımız çox ciddi mövzular var. Ümid edirəm, çatdırıb hamısına toxuna biləcəyik. Güzel təşəkkür edirəm dəvət edirəm. Ona görə də rəstim, mən bu günləri çalışacağım ki, mən çox danışmıyorum. Həm ilə boğazımda problem var, həm də mövzularımız o qədər genişdir ki, çox vaxta imkan olmur belə. Ətraflı xırdalıyasınız, ona görə də çox xahiş edirəm. Söz sizdə, bənd-bənd, buyurun, mən yeri gəldikcə suallar verəcəm, yada saracam, belə də qısa fikirlərimi deyəcəm. Buyurun, söz sizdə. Bir daha təşəkkür edirəm, Qurban bəy. Mən biraz özüm səhvə yol vermişəm sizlə yazışanda. Bazar günü kimi anlamışam, amma şənbə günü olduğunda mənim bir qədər məhdud imkanlarım. Yəni, bir saat danışacam, danışa biləcəyəm. Ümid edirəm, bu kifayət eləyər. Bugün hər kəsi narahat edən çoxsaylı məsələlər var. Həqiqətən çoxsaylı məsələlər və bu da təsadüfi deyil. Xatirinizdədirsə, sizin efirdən bunu demişdim ki, Azərbaycan çox təhlükəli bir mərhəliyə qədəm qoyur və qarşıdan gələn bir ay ərzində, daha doğrusu bir aydan sonra Azərbaycan tamam başqa bir vəziyyətdə olacaqdır. Bu təsadüfi deyildi. Bu həm məlumatlara, həm hesablamalara, təhlillərə söykənən bir açıqlama idi, bir bəyanat idi. Həm də bir mesaj idi ki, dövlət idarə edənlər, hakimiyyət nümayəndələri bir düşünsünlər, söhbət nədən gedə bilər, nədən gedir, ətrafda nələr baş verir. Amma çox təəssüf ki, biz tam qeyri-adekvat bir yanaşmanı müşahidə edirik. Qeyri-adekvat yanaşma dedikdə mən nəyə nəzər tuturam? Bugün Azərbaycan Rusiya münasibətlərindən başlayaq da. Azərbaycan-Rusiya münasibətlərində
zahiren görünen mənzərə bundan ibarətdir ki, çox gərgin bir mərhələ yaşanır. Xüsusilə bu dırnaq arası sülhməramlarla bağlı, onların Qarabağın dağlıq hissəsində öz məsuliyyət zonası deyilən nəzarət etdikləri ərazidə atdığı addımlarla bağlı və biz nə görürük? Azərbaycan Respublikası Müdafiə Nazirliyi 7 dəfə müraciət edib Rusiya Müdafiə Nazirliyinə və sülhməramlara komandalarına, amma heç bir halda cavab verilməyibdi. İndi Azərbaycanda hər hansı bir hadisə baş verdikdə, bilirsiniz, insanların cəmiyyətdə hökm sürən konspirasiya nəzəriyyələrinin təsiri altında başlayırlar ki, bu oyundur, burada nə bilim, özləri qurublar filan. Əsəm ətənlər, mən bir şey deyəcəm, bu dəqiqə Rusiyanın oyun oynamağa vaxtı yoxdur. Hər gün, hər saat Rusiyanın əleyhinə işləyir. Rusiya bugün elə bir fəlakətlə üz-üzədir ki, onun bir çox gedişli, nə bilim, çox pilləli oyunlar qurmağa nə vaxtı, nə imkanı, nə resursları yoxdur. Söhbət onun intellektual resurslarından gelir. Biz gördük ki, Rusiya əgər adi, normal bir hərbi taktiki hesablama aparmış olsaydı, Ukraynaya heç soxulmazdı. Amma məhz bunun olmaması nəticəsində həmin o yanlış cinayətkar qərar verildi və Rusiya bunun ağır acısını 10 illiklər boyu çəkəcək. Dünyada Rusiyanı ifşa etmək, onu çöktürmək istəyən rəqibləri, qüvvələr, güclər bu şansı istəsəydilər belə, bəlkə 20 ilə yarada bilməzdilər ki, Putin onu bir gün ərzində verdi onlara. Amma bütün bunlara baxmayaraq, mən ilk növbədə hesab edirəm ki, belə bir yanaşma təklif edin. Biz hisslərə qapılmamalıyıq, illüziyaya qapılmamalıyıq. Biz düşünməməliyik ki, sabah Rus dövləti darmadağın olacaq, parça param olacaq və onun yerində nə bilim Turan yaranacaq, başqa xalqlar azad olacaqdır. Yox, əzlər, belə olur. Buna görə ki, daha doğrusu bunu görmək, anlamaq üçün imperiyaların tarixinə baxmaq lazımdır. Baxmaq lazımdır ki, Roma imperiyası neçə əsrə süqut elədi. Baxmaq lazımdır ki, Bizans imperiyasının korrupsiya kimi dağıdıcı bir mexanizm neçə yüz ilə dağıtdı. Baxmaq lazımdır ki, Osmanlı imperiyasının 20-ci əsrin əvvəlində dağılan, iflas uğrayan Osmanlı imperiyasının problemləri neçə yüz il əvvəl başladı və gəldi 200 ildən, 150 ildən sonra bu nəticəni verdi. Ona görə burada xam xəyallara qapılmaq lazım deyil. Ən az ona görə lazım deyil ki, siyasətdə, müharibədə, rəqabətdə ən böyük yanlış rəqibini düzgün dəyərləndirməməkdir. Bundan daha fəlakətli yanlış özünü yüksək qiymətləndirməkdir ki, bunların hər ikisi də bizdə var, çox təəssüf ki. Biz hələ Turan mövzusunda və ümumiyyətlə bax bu geosiyasi məsələlər kontekstində Qurban bəy təklif edibdi, Paşa bəy təklif edibdi. Biz keçən dəfəki müzakirənin davamına qaydasıyıq. Ona görə bugün o məsələlərə toxunmaq istəmirəm. Amma yadınızdadır ki, hələ Naxçıvan məsələsi başlamamışdan əvvəl, əməliyyat orada başlamamışdan əvvəl, mən anons vermişdim. Demişdim ki, Naxçıvanda çox təhlükəli proseslər gedir, Naxçıvan çox təhlükəli geosiyasi bir layihənin açar bölgəsinə çevrilməkdədir və bu həqiqətən belədir. Demişdim ki, oradan bir zolaq gözlənilir, cənub-şərq, şimal-cənub dəhlizi. Bunun əhəmiyyətini dəfələrlə demişəm, bir daha o mövzulara qayıdıb sizi yormaq istəmirəm. Amma mən bugün hissə, illüziyalara, nə bilim, eyfariyə qapılıb demək istəmirəm ki, Naxçıvanda atılan addımlar məhz geosiyasi səbəblərdəndir təkcə. Xeyr, ondan deyil. Burada şəxsi səbəblər də var, burada hakimiyyət daxili səbəblər də var. Burada cəmiyyətə bir sakitləşdirici bir obrazı desək, iynə vurmaq məqsədi də var. Bu bir kompleks hadisədir və əslində Azərbaycan hakimiyyəti Naxçıvandan başlamamalıdır. Tərtər qətliyamından başlamalıdır. Amma bunu paralel elədi.
neylədi? İlham Aslanoğlu'na 1,5 milyon əlavə həbs cəzası verdilər. Ümumiyyətlə, bu insanları bir-birinin ardınca şərliyib tutmaq ənənəsi, bu artıq ənənədir. Ələliyyətdən başladılar. Mən sizə arzulamıram bunu. Əslə, mən bunu arzulaya bilmərəm, amma yüksək risklə deyə bilərəm ki, bu hələ Abid Qafarova qarşı da olacaqdır. Bu hələ Əvəz Zeynallıya qarşı da olacaqdır. Niyə görə? Ona görə ki, bizim illərdir müzakirə etdiyimiz və son 2 ilə yaxın müddətdə Azər Fridman Qurban bəyin sayəsində hər gün müzakirə etdiyimiz tərtər məsələsi təsadüf məsələ deyil. Bu, Azərbaycan üçün ən həyat əhəmiyyətli məsələdir. Mən bunu demişəm, yazanda bunu nəzərdə tutub yazmışam, bu mövzunu başlayanda bunu həm də o səbəbdən başlamışam. Tərtər qətliamının araşdırılması, bax, burada bizimlə, sizinlə birlikdə Azərbaycandakı bütün iyrənclikləri çılpaqlığından üzə çıxardı. Hə, hamı bilirdi korrupsiya var, hamı bilirdi rüşvətxorluq var, hamı bilirdi tayfabazlıq var, hamı bilirdi ki, harada bir mənəviyyatsız adam varsa tapıb vəzifəyə gətirir. Bunu hamı bilirdi. Amma bunu necə edirdilər? Və bunun Azərbaycan xalqına, Azərbaycan dövlətinə hansı ağır fəsadları olur, bunları üzə çıxaran məhz tərtər qətliamının ictimailəşməsi oldu. Və deməli, bu mənada bizim zəhmətimiz, sizin zəhmətiniz, bizim dedikdə mən özümü Qurban bəy və digərlərini nəzərdə tutmuram, elə hamımızı nəzərdə tuturam, öz bəhrəsini verdi. Və hansısa bir mərhələdə dövlət bu cinayətin təkrar araşdırılmasına qərar verdi. Anladı ki, artıq bunu saxlamaq mümkün deyil. Buna göz yummaq mümkün deyil. Ona görə nağıllar, nə bilim, absurd söhbətlərdir filanlar edən adamlar. Özü, necə deyərlər, tökə-tökə getdiklərini yığa-yığa qayıdıb başladılar. Artıq biri araşdırma aparmağa başladı baş prokuror, digəri isə cinayətin əsas təşkilatçılarından olan Xanlar Vəliyev isə başladı ən sərsəm şəkildə özünə bəraət qazandırmağa, nə bilim, Əhməd Şahidov sayağı özünə dəstəkçilər toplayıb Türkiyədə yerləşdirməyə, Azərbaycanda, çünki onlar ifşa olunub, Əhməd Şahidovun iç üzünü Azərbaycanda bilməyən yoxdur, onun hansı qurumlara işlədiyini, onun çuğulluğunu, onun işverənliyini Azərbaycanda hamı bilir. Bu barədə mən illər əvvəl demişəm, yazmışam, danışmışam. Bugün Əhməd Şahidov üzə çıxmaqla bir dövdün görsək. Əhməd Şahidov bir tör töküntüdür, ona heç vaxtımız da sərf eləməyə dəyməz və belələri maalesef Azərbaycanda az deyil. Çoxdur demərəm. Azərbaycanda mütləq çoxluq ləyəqətli insanlardır. Mən xalqım ləyəqətli xalqdır. Baxın, tər-tər qətliyəmi bunun bir möhtəşəm bir nümunəsidir. Orada satqınlıq edən, orada nə bilim, yanlış ifadə verən insanlar və bu ekstremal şərait, yəni bu insanlar onu könüllü şəkildə eləməyiblər. Bunlar ağır işgəncələr, qeyri-insani işgəncələr, vəhşiliklər altında bunu eləyiblər. Amma bütün buna baxmayaraq, heç işgəncələrə məruz qalanların 20% də deyil. Nə 20%? Heç 10% deyil. Yəni, bu maksimum aşağı-yuxarı 50 nəfər ola bilər. Və həmin 50 nəfər o 2000 nəfərin 2,5% deməkdir. Bu artıq nəsə deməkdir? Yəni, siz Azərbaycan insanına ki, aşılayırlar ki, Azərbaycan insanı riyakardır, qorxaqdır, nə bilim, Azərbaycan insanı iradəsizdir, özgüvənsizdir, yalandır bu. Bu, bizi sındırmaq üçün bizim beynimizə, şüur altına yeridilən mesajlardır ki, bu məsələdə də obrazlı desək, Əhməd Şahidov sayağı iyrənc alətlərdən istifadə edirlər. Deyək ki, tərtərdə 50 nəfər işgəncə altında ifadə verir. Hələ bu işgəncə altında olub, bu zorlama altında olub, bu vəhşilik altında olubdur. Amma 1950 nəfər bunu eləməyib. Ölümü seçib, şikəst olmağı seçib,
alçaldılmağı seçib, zorlanmağı seçib, amma o ifadəni vermiyordu. Bu xalq karşısında şapka çıxarılacaq, diz çöküləcək xalqdır. Biz birinci özümüzə, özgüvənimizi bərpa etməliyik. Bunu da bilirlər təbliğatçılar, bunu da bilirlər həmin o yaramaz ideologlar. Ne inirlər? Bizim enerjimizi səfəliyirlər. Hara? Cənubi Azərbaycan belə gəldi, bugün sabah birləşirik. Turan qururu. Naxçıvanda rejim zərərsizləşdirilir. Bizi Rabana alacaq. Gəncəl evindəki cinayətkarları ifşələr. Bu nağılları danışa bilərsən, onların ömrü bir həftədir. Uzaqbaşı atalarımız demiş 40 gündür. Ayrıca məhsus özür istəyirəm, bu yerdə bir material var. İrandan bir qadın İlham Əliyevə cavab verib. Onu bir dənə təqdim edeyim mən. Buyurun. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev İranda yaşayan azərbaycanlılarla bağlı sərhədsiz fikirlər səsləndirdi. Biz də İran azərbaycanlıları olaraq özümüzə borc bildik. Əliyevin müraciətini dəyərləndirərək açıq şəkildə sizinlə bölüşək. İran azərbaycanlıları barədə fikir bildirərkən ilk növbədə belə çıxır ki, siz Azərbaycanda nümunəvi dövlətçilik qurmusuz və öz vətəndaşlarınızın bütün hüquqlarını təmin etmisiniz. Siz hududlarınızdan kənarda yaşayan çox sayılı azərbaycanlılardan danışarkən elə çıxır ki, siz kiçik respublikanızın idarəsində böyük uğurlara imza atmışsınız. Sizin hududlarınızdan kənarda yaşayan azərbaycanlılara təqdim etdiyiniz quruluş belədir. Atanızın heykəli ilə dünyaya tanıdılan Azərbaycan, qazilərin intiharı ilə yadda qalan Azərbaycan, əskərlərin özünə qəsdi ilə əzilən Azərbaycan, şəhid analarını ağlar gözlə gəzdirən Azərbaycan. İndi hansı Azərbaycan modelindən danışırsınız, Cənab Əliyev? Təhsilini rüşvətlə bitişdirən Azərbaycan, kitablarında saxta tarix yazdıran Azərbaycan, ermənilərə Rus adıyla məktəb açan, dindarları həbsə atan, cuhudlara multikultural adıyla şərait yaradan Azərbaycan. Hansı Azərbaycan modelindən danışırsınız, Cənab Əliyev? Hakimiyyəti ələ keçirmək üçün torpaqlarını satan Azərbaycan, torpaqlarını almaq üçün siyonistlərə qucaq açan, İsrailin pualarını Azərbaycan əskərliyin yerinə qəhrəman göstərən Azərbaycan, öz gücünə inanmayan, bir iki telekanalına inanan, öz xalqına güvənməyən Rusiyanın, Türkiyənin, İsrailin ətəyindən yapışan Azərbaycan. Qurban bəy, mən üzr istəyirəm. Qurban bəy, mən üzr istəyirəm. Mümkünsə bunu saxlayın. Bu iyrənc İran təbliğatıdır. Mən ona toxunmaq istəmirəm. Çox xahiş edirəm. Dediyində... Qurban bəy, onun dediyini mən deyirəm. Əzizim, mən onu neynirəm? Siz niyə rəvac verirsiniz ki, bizə bir İran pərəst damğası vursun o yaramazlar? Bu İran rejimi... Qurban bəy, əzizim, biz bilmirik bu şeyləri. Bizim İran təbliğatçısına nə ehtiyacımız var? Valla ehtiyacımız yoxdur. İrandakı rejim Əliyev rejimindən 20 qat iyrənc rejimdir. Riyakar rejimdir, şərəfsiz rejimdir. Ona görə gəlin, biz xahiş edirəm. Özümüz bilirik problemlərimizi. Onun dediklərinin böyük əksəriyyəti həqiqətdir. Amma orada irkçilik elementləri var. Orada Azərbaycanın dövlətçiliyi yoxdur kimi belə bir fikir yer etmək var. Bu səhər telekanalıdır yəqin ki, mən bilmirəm. Bilirəm, biz o bəhanəni bilmişik düşmənim. Qurban bəy, gəlin, icazə verin, mən xahiş edirəm sizə bir ərk yana ki, gəlin biz bu İran-Miran mənbələrinə istinad eləməyək, ona görə ki, onlar düşməndir, bu məlum məsələdir. Amma orada deyilən fikirləri mən özüm deyə bilərəm, heç ona ehtiyacım yoxdur. İlham Əliyev deyir ki, Azərbaycanlılar dünyada ana dilində təhsil ala bilmir və Azərbaycan Respublikası bunu mütləq nəzərə alacaq və s. Bunu o İlham Əliyev deyir ki, Azərbaycanda Rus məktəblərinin sayının ilbəyli artmasından təxir edir. Bunu o İlham Əliyev deyir ki, Azərbaycan məktəblərinin dərsliklərində onun qızının şeirləri dərc olunur dərslik materiallarında. Bunu o İlham Əliyev deyir ki, onun haqqında mətiyələr yazılır, atası haqqında mətiyələr yazılır. Mənim təhsil sistemim budur. Onun təhsil naziri o kəsdir ki, deyir ki, biz rüşvətxora bir şans da verdik.
Necə ki İlham Əliyev tərtər qatillərinə artıq neçəndə şans verir. Yəni gəlin bu fikirləri biz özümüzə istinad edək. Əsla İran, Rusiya, Amerika, nə bilim İsrail mənbələrinə istinad eləməyək. İran heç zaman Azərbaycana dostluq münasibəti göstərməyib ilk gündən. Azərbaycanın mövcudluğunu özünə təhdid kimi qəbul edibdi və o səbəbdən də Azərbaycana qarşı təxribatlara bir gündə ara verməyib. Bu öz yerində. Bu öz yerində. Amma bugün Azərbaycanda İrana qarşı aparılan bax, bu kampaniya bu olduqca səmərəsiz bir kampaniyadır. Bu barədə danışmışıq. Bir daha deyirəm, niyə səmərəsizdir? Nə Azərbaycan dövləti, nə xüsusilə onun bugünkü hakimiyyəti, sabah hansısa force majeure situasiya yarandıqda İrandakı Azərbaycanlıları, Cənubi Azərbaycandakı Azərbaycanlıları qoruyan deyil. Bu dövlət öz ərazisində, bu hakimiyyət öz idarə etdiyi dövlətdə Azərbaycan vətəndaşlarının haqqını addım başı pozur. Bunu eləməyən adamın, daha doğrusu o ən pisini eləyən adamın İrandakılar haqqında, nə bilim, Cənubi Azərbaycandakılar, dünyadakı Azərbaycanlılar haqqında qayğı göstərməyi riyakarlıqdan başqa bir şey deyil. Mən buradan sual verə bilir, vermək istəyirəm. Bəyəm Qurban Məmmədli, Ərəstin Oruçlu, Qubad İbadoğlu, çoxlu siyahını uzada bilərəm. Bu adamlar bəyəm Azərbaycan cəmiyyətində ən axırıncı adamlardır ki, bunlar ölkələrini tərk etməyə məcbur olublar. Yəni, öz ölkəndən insanları çıxdırıb qovursan. İran dərdi çəkən olmursan. Sənə bir 5 ildir deyirik ki, boyda cinayət törədilibdir. Sən bir kəlmə bu günəcən danışmamısan. Biz sənə bütün bunun yolunu göstəririk. Biz deyirik ki, sən bu addıma səni dəstəkləyəcəyik. Yoxsa elə bilirsən, ehtiyacımız, adımız var sənə, İlham Əliyev. Heç bir ehtiyacımız yoxdur. Qurban bəy, bugün baş verən proseslər Azərbaycanda hakimiyyət böhranının əlamətləridir. Bəlkə mənə insanlar inanmayacaqlar. Amma mən deyim, bugün hakimiyyət həqiqətən böhran içindədir. Ona görə ki, bax, bütün o oyunbazlıqlar var idi. İranla bu tərəfdən, İsraillə o tərəfdən, Rusiyayla bu tərəfdən, Qərblə bu tərəfdən, Türkiyə ilə bu tərəfdən, Rusiyayla bu tərəfdən. Bax, belə oyunbazlıqlar adını da uydurub bir balanslı harici siyasət kursu qoymuşdular. Bugün artıq dünya qütbləşdi. Ya oyandı, ya bu yandı. Burada artıq ortada qalmaq söhbəti yoxdur. Ortada qalan hər iki ayağın altında qalacaqdır. Və bu da baş veribdir. Rusiya ilə bugün sülh məramlarla bağlı aparılan bütün bu hoqqabazlıqlar filanlar Rusiyadan layallıq almağa yönəlib. Nə mənada layallıq? Rusiya Azərbaycana müdaxilə etməsin. Amma Azərbaycan hakimiyyətində oturanlar anlamırlar ki, Rusiyanın geosiyasi maraqları bunu tələb edir. Və Rusiya tələb edir ki, Azərbaycan, Rusiya bu imkanı könüllü versin. Verməsə, Rusiya bir təxribat törədib, hərbi müdaxilə ilə əldə eləmək istəyir bunu. Söhbət bundan gedir. Və belə olan şəraitdə, həmin o təxribatı Rusiya kimin əlindən törədəcək? Tərtər qətliamını kimin əlindən törədibsə, onların. Və İlham Əliyev bunları cəzalandırmaq əvəzinə mükafatlandırır. Qurban bəy, mən adi bir söz deyə bilərəm də. Bax, siz deyirsiniz ki, mayıs barxudarıq. Mən hələ bir 10 il bundan əvvəl, yox, üzr istəyirəm, yalan deyərim. 2016-cı ilin aprel döyüşləri. 6 il bundan əvvəl bir hərbiçi dostumuzla söhbət edəndə ki, Mayıs Bərxudarov, o vaxtı da ondan bir şey, bir qəhrəman düzəltməyə çalışdılar, təbliğat filan. Mən bu hərbiçi, sıradan bir hərbiçi deyil, polkovnik. Dedi ki, sən kim adam da belə şeylərə inanırsan? Dedim, yox, inanmıram, mən sadəcə maraqlanıram. Dedi, Mayısın özü qədər murdar adam yoxdur. Mayıs dedi, sadəcə olaraq yüksək səviyyədə himayə olunur. Mən onun dediyi sözü təkrarlayıram. Mayıs Barxudarov düşünməsin ki, mən onu murdar adlandırıram. Adlandırsam elə deyərəm murdardır da. Heç qorxmuram, eləmirəm. Kimdir Mayıs Barxudarov, mən ondan qorxum. Amma diqqət yetirin, Mayıs Barxudarov
hətta bu bizim araşdırmalara qədər cinayət işində bilavasitə adı keçən generaldır. Bəliyə can adamdır. Bəli. Mayıs Barkudarovun müavini həbs olundu. Mayıs Barkudarov isə general leytenant rütbəsi verdi. Nədir bunun səbəbi? Mayıs Barkudarov Paşayevlər ailəsinə çox yaxın olan Nərminə İsakova tərəfindən himayə oldu. Nərminə? Nərminə İsakova. Bakıcıra hakimiyyət. Bəli, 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 bəli. Həmin xanım. Və bu səbəbdən də Mayıs Barkudarova adı cinayətdə məhkəmə sənədlərində hallanan adama gətirib general leytenant rütbəsi verdilər. Bax görün, hər şey hansı səviyyədə həll olunur. Biz bu məsələdə, belə bir halda, biz nədən danışırıq? Mayıs Barkudarovu himayə eləyənlər var. Mayıs Barkudarov Mingəçevir məhkəməsinə təsir eləyə bilməz. Uzaqbaşlı rüşvət verər, amma bu hakim də axmaq deyil. O yuxarı zəng edib soruşacaqdı ki, məndə tərtər işinlə bağlı o hakim bilir, ax, tərtər işin istintaqı gedir, tərtər cinayətin istintaqı gedir. Bax, bu xanımca götürüb zəng edir yuxarı, deyəcək, mən neyiniyim, mən nə qərar çıxarım və yaxud onun sədri. Və belə də olur. Bu tapşırıq, İlham Asanoğlu ilə bağlı verilən tapşırıq, siyasi tapşırıqdır. Yenə deyirəm, Mayıs Barkudarov onu kiməsə pul verməklə eləyə bilər, nəsə eləyə bilər və yaxud Mayıs Barkudarova deyərlər ki, tapşırıq verdik, o hakimə ilə bir 5-10 manat göndər. Amma Mayıs Barkudarov o qərarı verəcək şəxs deyil. İçxanlar Vəliyevdə. Məhkəmələr iki instansiya tabi edir. Ya Fuad Ələsgərova, daha doğrusu Fuad Ələsgərova və İlham Əliyevin xalası oğlu Ədliyyə Naziri Fikrət Məmmədova. Və salam, məsələ bu qədər sadədir. Yaxşı, İlham Asanoğlunu Mayıs Barkudarov ilə. Ələliyevə 4 məhkəmə hökmü 11 ay ərzində nə demək idi? Burada president yaradılır. President ondan ibarətdir ki, və o artıq yaradıldı. President ondan ibarətdir ki, səsini çıxardan amansızcasına cəzalandırılacaq. Hər şeyi biz bilirik, bizim səlahiyyətimizə aiddir. O cinayətdə biz iştirak eləmişik, biz də bilirik siz iştirak eləmişik. Sadəcə biz sizə variant təklif edirdik ki, heç olmasa bu generalları, o prokurorları cəzalandırın, məsələ qutarsın da, yox, siz bunu eləmək istəmədiniz. İndi mən deyirəm, tərtər cinayəti siyasi hakimiyyətin törətdiyi cinayətdir. Və bu cinayətə görə mühakiməli olunmalı şəxslərin başında siyasi hakimiyyətin rəhbərləri dayanır. Bu qədər sadədir hər şey. İstəmirdiniz bunu. Mən bir xəbərdarlıq deməmişdim. Bu efirdən sizə dəfələrlə xəbərdarlıq oldu. Siz düşünməyin ki, bu məsələni arxa plana keçirə biləcəksiniz. Siz düşünməyin ki, bu məsələni diqqətdən yayındıra biləcəksiniz. Yox, çox böyük səhvdir. Müvəqqəti buna nail ola bilərsiniz. Amma kritik vəziyyət ki, yaranacaq o ölkədə. Hakimiyyət böhranı ki, gəlib kulminasiya nöqtəsində çatacaq, yadınızda saxlayıb. Tərtər məsələsi sizə sonlanacaq. İllər boyu bu məlumatları eşidən, amma nədənsə ehtiyatlanıb səsini çıxarmayan insanların hamısının yadını düşəcək. Sizin törətliyiniz ən qəddar, ən qeyri insanı tarixdən alıq olmayan cinayət kimi. Biz sizə deyirik ki, bir dəfə adam olun da, qayıdın hüquq istəmişsiniz. Yox, siz bunu eləmək istəmişsiniz. Siz əksinə bunu deyənləri həbs edirsiniz, cəzalandırır. Siz demək istəyirsiniz ki, siz bu cinayətin təşkilatçısınız, bunun başqa adı yoxdur. Və bundan diqqəti yayındırmaq üçün gəh Turan qurursun, həm də ölkədəki siyasi böhrandan diqqəti yayındırmaq üçün. Gəh nə bilim, İranı parçalayırsın. İndi mən, yenə deyirəm, mən o sepah təbliğatını bir mənalı şəkildə rədd edirəm. Amma düşmən də dediyi şeyin içində həqiqətlər var. Sən öz ölkənin problemlərini həll elədin, sən İrandakı Azərbaycanlılara sahib edirsən. Və 10 milyon Azərbaycanlını zəlil qoymuşsan, bu ölkədə 2 milyonunu ölkədən didərdin salmışsan. Sən indi
İrandakılara əl atırsan, onları xoşbəxt eləmək istəyirsən bu qaydada. Qurban bəy, İran məsələsində çox incə məqamlar var. Məcburam toxunum. Bizdə bu İran söhbətinin önündə gedən bir səmimi, fədakar insandır ki, həqiqətən Azərbaycanın bütövlüyünü istəyir. Bunu mən də istəyirəm. Mən də istəyirəm. Mən bilirəm ki, 40 milyonluq dövlətlə tamam başqa cür davranış olacaq o ölkədə, dünyada. Tamam başqa münasibət olacaq ona. Əgər o ölkə olacaqsa da, bu 10 milyonluq kimi olmayacaqsa. Amma biz Cənubi Azərbaycanı hardan öyrənmişik? Kimdən öyrənmişik? Ümumiyyətlə, biz onu öyrənmişikmi? Biz başa düşürükmü ki, o insanların düşüncəsi nədir, onların yanaşması nədir, onların fəlsəfəsi nədir? Biz bunu bilmirik. Biz bunu bilmirik. Və bunu bilməyə-bilməyə, təxribatçılıq, şivənçilik salmaq, insanları orada təhrik eləmək. Çıxın hakimiyyətə qarşı, bunu eləyin, onu eləyin. İran Şimali Cənubi Azərbaycanın qərb sərhədi boyu yerləşdirilmiş Şimali İraqdan PKK dəstələrlərindən, dişinəcən silahlanmış PKK dəstələrindən Azərbaycan gedib müdafiə edəcəkmi xalqı? Əminsizmi bunu? Mən əmin deyiləm. Əksinə, mən düşünürəm ki, Azərbaycandakı PKK terrorçu şəbəkəsi əlindən gələn edəcəkdir ki, o zolaq nəzarətə keçirilsin. Türkiyənin şərqə yolu kəsilsin, Azərbaycanın qərbə yolu kəsilsin, Azərbaycan Türkiyədən təcrid olunsun. Bu mənada Naxçıvanda keçirilən əməliyyatı mən anlayıram. Dedim, əvvəlcə nə deymişəm ki, onun geosiyasi komponenti var. Amma o yalnız bir komponentdir. Biz dəfələrlə görmüşük ki, Azərbaycanda ümumilli məsələlər, dövlət əhəmiyyətli məsələlər, dövlətin müqəddəratı ilə bağlı məsələlər, xalqın mövcudluğu ilə bağlı məsələlər heç zaman bu qədər təlaş doğurmur, nəinki şəxsi hakimiyyətlə bağlı məsələlər. Naxçıvan məsələsi, şəxsi hakimiyyət məsələsidir. Mehdiyev gedib, Vasif Talıbovu təhrik edirdi, iddialara çəkirdi və ona görə onu ləğv etmək nəzərdə tutulub. Fərhad Əhmədov Babək Səmidli məsələsində onun səs yazısı, onun yayması və s. Ona görə istintaqa cəlb olundu ki, birdən o siyasi iddialara düşə bilər Rusiyanın təhrikindən. Mən demək istəmirəm ki, Rusiya Fərhad Əhmədov. Fərhada keçməmişdən öncə Naxçıvanla bağlı siz necə səbəb edirsiniz? Hadisənin indi başlaması doğrudan hansısa geosiyasi hadisənin proseslə bağlılansa, xarici amillə bağlı yoxsa konkret niyə məhz indi? 30 ildə indi bir situasiya doğruda. Niyə məhz indi bu şey baş verdi? İndi belə geosiyasiyyətdə nə dəyişibdir? Nə baş veribdir ki? Naxçıvanda bəhmətə başladılar. Qurban bəy, mən belə başa düşürəm də. Əgər biz tutalım ki, son bir ildə ildə baş verən tendensiyalara baxsaq, görərik ki, Azərbaycanda hansı şəkildə kadr rotasiyası aparılır. Məsələn, bugün İlham Əliyevin 4 köməkçisi əvvəlcə gətirilir 1-ci vice prezidentin köməkçisi vəzifəsinə, oradan gətirilib prezidentin köməkçisi vəzifəsinə. Biz baxsaq, görərik ki, ölkədə Milli Banka rəhbəri bugün Gömrük Komitəsinin rəhbəri, artıq yeni, İqtisadiyyat Naziri, Təhsil Naziri, bütün kontingent artıq konkret olaraq Mehriban Əliyevanın kadrları. Və bu köhnə qvardiyada bir təlaş doğurur ki, hakimiyyət Mehriban Əliyeva ötürülə bilər. Ona görə yox ki, onlar Mehriban Əliyevadan qorxurlar. Ona görə ki, onlar başa düşürlər ki, bu Azərbaycan üçün fəlakət oladı.
Ve felaketin kurbanları da birinci onlar olacak. Söhbət bundan gedir. Buna etiraz var, buna müqavimət var. Ramiz Mehdiyevle de problemler bununla bağlıydı. Vasif Talıbovla da problemler bununla bağlıydı. Ama konkret Naxçıvan meselesinde şüphesiz ki geosiyasi faktorun rolu var, bir mənalı şekilde var. Çünkü hemen o dediğim Şimal-Cənub dəhlizinde Naxçıvan açar bölgədir. Əsas bölgədir. Naxçıvan Azərbaycanın Türkiyədən kəsilməsi deməkdir. Naxçıvan İrana çıxış deməkdir. Çünki İran üzərindən də İraqa, Şimali İraqa və oradan da Şimali Suriyaya. Və təsadüfü deyildi ki, Türkiyə bugün Şimali Suriyaya diqqətini artırıb və faktiki olaraq orada hərbi əməliyyatlara başlayıbdır. Və zaman baxımından da bu hadisələr üst-üstə düşüb. Amma dediyim kimi, burada daxili siyasi konyunkturadan doğan səbəblər də var, bir mənalı şəkildə var. Bunu inkar eləmək bu həqiqəti danmaqdır. Amma bu proses hansı mərhələyə gedəcək? Bax, bu da maraqlı sualdır. Yox, mən sualı yəqin dəqiq verə bilmədim. Mən Naxçıvanı soruşmuram. Naxçıvan ki, coğrafi yerləşməsinə görə siz dediyiniz o geosiyasi proseslərdə təbii ki, rol oynayır. Məhz Vasif Talıbova qarşı bu əməliyyat bu geosiyasətindən necə bağlıdır? Mən özüm yani bu barədə danışmışdıq deyə mən təkrarlamaq istəmədim. Vasif Talıbov, bilirsiniz, bunu Heydar Oğuz da deyib, digərlər də deyib, gətirib PKK-nı yerləşdirib, Naxçıvanda ciddi şəkildə şəbəkələşdirib. Mən istisna eləmirəm ki, Azərbaycan hakimiyyətinə bu barədə çox ciddi şərtlər qoyuldu. Məsələn, Türkiyə tərəfindən, yox da Amerika Birləşmiş Ştatları tərəfindən. Çünki bugün PKK kartını oynayan Rusiyadır. Yəni, Kürt kartından Amerikalılar da oynuyor, İsrail de oynuyor, bu məlum məsələdir. Amma bugün, konkret bugünkü situasiyada oynayan Rusiyadır. Ona görə mən düşünürəm ki, burada xarici faktorun da rolu oldu və həlledici rolu oldu. Amma hakimiyyətin öz marağındaydı da Vasif Talıbovu zərərsizləşdirmək. İndiyəcən onu eləmirdilər, çalışırlar o daxili sabitliyi qoruyub saxlasınlar. Amma indi artıq məlum oldu ki, bir həlledici dönemde her mənada, istər geosiyasi, istər daxili siyasi, istər hakimiyyət daxili vəziyyət baxımından gəldi üst-üstə düşdü o zaman baxımından maraqlar. Ona görə. Ya, bu daxili siyasətə eğer stabilin pozulmaması üçün bu günahı eləməyiblərsə, indiki vəziyyətdə bu yandan tər-tər boyda cinayət, o da maraqlı şəxslər, ölkədə aclıq, işsizlik, bu da narazılıq, belə bir vəziyyətdə bu adımın atılması stabiliyyə nə dərəcədə təsir edə bilər? O çox ciddi destabilizasiya amili bu adım. Amma sadəcə olaraq başqa şey seçim yoxdur. Bilirsiniz nəyə oxşayır bu Qurban bəy? Hesab edin ki, siz ətrafınızı qorumaq üçün çoxlu tələlər qurursunuz. Bir tələ, iki tələ, üç tələ, beş tələ. Birdən bu tələlərin sayı o həddə gəlib çatır ki, artıq özünüz tərpənə bilmirsiniz. Tərpənən kimi tələyə düşəcəksiniz. Azərbaycan hakimiyyətinin yürütdüyü yarımçıq siyasət, o bilirsiniz də bu quberniyalar siyasət. Arama qurdu effekti yaradı. Bəli, regional şeylər, bu padşahlar yaratmışlar. Məsələn, bu iki rayonu filan aliqat kurası edir, o iki rayonu filan kəs kurası edir, Naxçıvanı Vasif Talıbov kurası edir, məsələn, Qəbələni, ondan sonra hansını Kəmaləddin Heydarov kurası edir. Nə bilim, Balakəni, Zakatalanır, Örnək Abdullayev və s. Bax, bu idarəçilik sistemi, paralel idarəçilik sistemi, bu əslində kriminal idarəçilik sistemidir. Bu ona gətirib çıxardı ki, artıq bütün bu sistem böhrana yuvarlandı. Başqa cür ola da bilməzdi. Ona görə ki, burada, yenə deyirəm, paralel idarəçilik sistemi gedir. Və gəldi bu vəziyyət elə bir məqama çatdı ki, indi hərəkət eləmək lazımdır. İstədin, istəmədin. Və indi hərəkət eləmək, hətta bir il əvvəlkinlə mübahisədə, dəfələrlə risklidir. Amma başqa çıxış yolu yox. Bax, budur söhbət. Aydın, keçək Fərad Əhmədov məsələsinə. Qurban bəy, bax, mən burada bir məsələdən başlamaq istəyirəm. Sizin, mənim, mən çox toxunmamışam, o biri dünyadadır deyə toxunmamışam. Amma zərər çəkmişlər, birbaşa o Babək Səmidlidən ziyan görmüş ailələr dünən də çıxış eləyirdilər.
Bu insanlar və ortada olan sübutlar, səs qeydləri, nə bilim nələr, nələr göstərirdi ki, Babək Səmidli bu qətliamın ən fəal iştirakçılarından biri olubdur. Öz iradəsindən olub, təzyiq altında bunun dəxli yoxdur. Yəni, hər bir insanın təzyiqə məruz qalaraq cinayətdə iştirak etməsindən sonra gəlib etiraf eləməsi məqamı var. Babək Səmidliyə valideyn deyir ki, sənin lənətə gələsən, mənim övladımın günahı var idi, sən buna işkəncə verdin. Babək Səmidli deyir ki, götür apar, Allahına şükür elə ki, öldürməmişik. Yoxsa bu dəqiqə iki nəfər çağırıb üzünə qoyaram, ömürlük gedər. Babək Səmidli bu adamdır, bu məxluq olubdur Babək Səmidli. Babək Səmidlinin Fərhad Əhmədova danışdıqları hərbi sirri yaymaqdır. Bu casusluq kimi qiymətləndirilə bilər və ən yüngül halda hərbi sirri yaymaq üçün, xidməti sirri yaymaq kimi qiymətləndirilə bilər. Fərhad Əhmədov xarici vətəndaşdır, xarici ölkənin siyasi yerarxiyasında yer almış vəzifə tutmuş şəxsdir. Bu işi araşdırmaq əvəzinə güya araşdırırlar. Həmin Babək Səmidlinin atasının şikayətindən İlham Aslanoğluna cəza kəsildi. Bu nə deməkdir? Bu deməkdir ki, yaxşı edirik. Bunun başqa da yoxdur. Burada hakimiyyət, dövlət nümayəndələri, bu işə qol qoyanlar, rangından, səviyyəsindən, tutuğu vəzifəsindən asılı olmayaraq, faktiki olaraq özünü bir kriminal aləmin avtoriteti kimi aparır, lotu kimi aparır, üzr istəyəm. Azərbaycanda belə bir ifadə var, lotuluq eləmək. Hə, mən yaxşı edirəm, elə bir aydan sonra baxarım. Bir aydan sonra baxarım, eləyə biləcəksiniz onu. Heç bir ay da lazım deyil. Niyə bu həddə gətirib çıxarırsın? Mən bugün misal gətirmişəm, Beyləqəndə olan hadisəni. Gedib düşmənçilik zəminində, nə bilim, konflikt zəminində bir ailəni qırıbdır. Düşünürsünüz, Azərbaycan xalqı bu şeyi bacarmır. Siz Azərbaycan xalqını buna çəkirsiniz. Başa düşmüşsünüz ki, burada elə hədəfə gələn birinci sizlər olacaqsınız. Deyə, mən olmayacam, Qurban Məmmədli olmayacaqdır, validən olmayacaq. Siz olacaqsınız. Deyə, bu xalqa qarşı bütün o qəddarlıqları, bütün cinayətləri törədən sizin başdan ayağa yerarxiyanızdır. Buna çəkirsiniz bu xalqı. Beyləqədən nə baş verir, Arastun mu? Qurban bəy orada bir məişət zəminində deyilənə görə konflikt olub. Girib gəlib evət, of tüfəngindən atanı, ananı və 20-24 yaşında səhv eləməyəmizə iki övladını gülləlib öldürdü qonşu. Nə olub? Yazılana görə hasar çəkib onun yolunu kəsiblərmiş. Dövlət olan yerdə, bələdiyyə olan yerdə, icra nümayəndəliyi olan yerdə belə hadisə ola bilərmi? Qanun olan yerdə belə hadisə ola bilərmi? Vəzifəli şəxslər bunu yaradır, Arastun bəy. Bəs mən onu deyirəm də, Qurban bəy. Bunlar ölkədə hüquq mexanizmini məhv eləməklə ona alternativ olan zorakılıq, qisas, qisasçılıq mexanizmlərini aktuallaşdırırlar. Halbuki Azərbaycan xalqı bunu çoxdan unudurdu. 100 il olar unudu, uzaqlaşıb bu şeydən. Və bunu qaytarırlar ora. Bunlar başa düşmürlər ki, bu ənənələr insanların dərin yaddaşında oturub, qalıbdır. Bu bizim filmlərimizdə var, bu bizim ədəbiyyatımızda var, bu bizim hekayələrimizdə, hətta zarafatlarımızda, lətifələrimizdə var. Bax, bu proses, bu hələ bir cavan oğlandır deyilənə görə də, bir ailənin üzvüdür. Bəlkə öz vaxt ona can əlində silah tutmayıb, gedib soyuqqanını 4 adamı vurub öldürür. Bəs o ön cəbhədə döyüşmüş, qan görmüş, parça-parça olmuş döyüş yoldaşının cəsədini yığmış, nəşini yığmış, hərbiçi işkəncələrə, zorakılığa məruz qalan. Bu qisasçılığa başlayanda nə edəcəksiniz? Nə özünüzü qoymuşsunuz karlığa, körluğa, qanmazlığa, üzr istəyirəm? Ayılanda gec olacaqdır. Bunu sizə illərdir deyirik. Qurban bəy, mən İlham Aslanoğlu ilə bağlı bu qərarı bir mənalı şəkildə xalqa meydan oxumaq kimi qəbul edirəm. Və bu gündən sonra mən düşünürəm ki, artıq bunlara heç bir şəkildə güzəşdə getmək olmaz. Nəyə görə? Biz çalışırıq, bunları çəkək hüquq müstəvisinə, onlar hüquqdan istifadə edib
bizim tərəfdaşlarımızı zərərsizləşdirirlər, bu iş araşdıranları zərərsizləşdirirlər, cəzalandırırlar, qorxudurlar, xof yaradırlar. Belə münasibət olmur. Bütün münasibətlər qarşılıqlı olur. Biz deyirdik, biz dövlətə kömək edirik. Araşdırın bu cinayəti, bundan xilas olun özünüz də, dövlət də, cəmiyyət də. Siz bizim üstümüzə gəlirsiniz. Biz qəbul elədik. İndi siz gözləyin, biz sizin üstünüzə gələcəyik. Necə? Dediyim kimi görəcəksiniz. Bir aydan az vaxt lazımdır. Bu səhv idi. Dünənki addım kökündən səhv idi. Kökündən yanlış idi. İndiyəcən elədikləri haradasa hələ anlaşılan idi. Ki olubdu, keçibdi, araşdırırlar, eləyirlər. Artıq dəyişiblər, artıq anlayıblar. Dünən bunlar göstərdilər ki, heç nəyi anlamayıblar. Heç kimin iradını, tənqidini, tələbini qəbul etməyə hazır deyirlər. Əksinə meydan oxuyurlar. Bitti. Mənim üçün bu... Onu necə oxuyursun bu mesajı? Mesajı belə oxuyuram da, yaxşı eləyirik. Çox sadə. Biz lotuyuq. Mesajı mən belə oxuyuram. Bu siyasi mesaj deyil. Bu qoçu mesajıdır. Bu lotu mesajıdır. Bu kim verir? İləməli rejim verir, hakimiyyət verir. Kim? Hakimiyyət. Hakimiyyət başqa İlham Əliyev olmaq. Bu hakimiyyətin mesajıdır. Bir mənalı şəkildə. Mən belə görürəm. Bir daha sual verirəm ki, Babək Səmidlinin Fərhad Məmmədova, Əhmədova o cür faktiki ifadə verməsini Dövlət Təhlükəsizlik Xidməti araşdırır. Dövlətin ən mühüm orqanı. Siz necə həmin Babək Səmidlinin, hansı ki Babək Səmidli bu iş normal aparılsa sonunda casusluqda ittiham olunmalıdır. Ölmüş olsa da. Siz necə imkan verirsiniz ki, onun atası adam şərliyib? Necə imkan verirsiniz buna? Bu hansı məntiqəsidir, Qurban bəy? Bunların hansı hərəkətində məntiq var ki, bunda da axtarasın? Yox, məntiq var. Burada onların öz məntiqi var. O sağlam məntiq deyil. Amma bu meydan oxumaq məntiqidir. Bu hamıya yuxarıdan aşağı baxmaq məntiqidir. Bu deməkdir ki, əlimdə ordum var, nə bilim, polisim var, Kürt dəstələrim var, PKK dəstələrim var, qoçu dəstələrim var. Hamınızı başı bəzəsən. Siz eşitdiniz, Elnur Məmməd onun qardaşı da tutubla deyir. Təəccüblü deyil. Mülki adamdır, sadəcə olaraq ağlı başlı Elnur Məmməd onun ailəsini təqib edirlər. Qurban bəy, halbuki Elnur Məmməd onun dediklərini Prokurorluq və Dövlət Təhlükəsizlik Xidməti apardığı təhqiqatlarla artıq özü sübut edib. 80 milyon manatlıq yeyinti nazirdən xəbərsiz ola bilər bir nazirlikdə. Ola bilməz. Bugün bir nəfər məlumat paylaşıb, özü də mənbiyə istinadlar. Səhv eləmirəmsə 121 min manatlıqdır, ya 100, 221 manatlıqdır, səhv eləyə bilərəm. Müdafiə Nazirliyi hansısa tədbir üçün gül sifariş edib. Gül. Gül, çiçək. Gönül hansısa gül firması ilə bu qazanlar da bunlar belədirlər də. Öz firmalar, daha aydın məsələdir. Heç bəlkə çox firma gül də satmıyor. Yazılar Birliği 320 min nə qədər manat bir tədbirə xərcləmədi. Puldur da, xalqın pulu nə necə nədir ki? Qurban bəy, onlar heç olmasa tədbirə xərcləmişdilər də. İndi orada bir 100-200-300 adam var idi. Bunlar çiçəyə xərcləyiblər, ya pulu güya. Yəni, baxın, bütün bu şeylər davam edir. Korrupsiya mexanizmi öz yolundadır, öz işindədir, gedir. Və bugün də ordudakı vəziyyət heç nə ilə dəyişməyibdir. Hansı qurumlarda, məsələn, xüsusi təyinatlılarda filan da normal vəziyyət olmuşdur, o qalmaqdadır. Qalan hamısı belə də davam edir. Heç də dəyişməyib. Maxelin də qiyməti həminkidir. Cəhvə xəttinə ön cəhvəyə düşməməyin qiyməti 15 min manata çıxıbdır. Əskəri ön cəhvəyə salmamaq üçün, məsələn, Bakıya və yaxud döyüş şəhərlərə göndərmək üçün 15 min manat rüşvət istəyirlər. Bunu hamı bilir Azərbaycanda. İlham Əliyevdən başqa. Bütün bu, bayaq dedim o Rusiya sülhməramlılarına qarşı atılan addımlar, verilən bəyanatlar, Qurban bəy, bu təhrikçilikdir. Mən keçən dəfə də demişəm. Azərbaycan ordusunun başında dayanan
tərtər qətliamını törətmiş cinayətkarlar müharibədə maraqlıdır ki, özlərini xilas edəsinlər. Çünki bilirlər ki, sonunda dövlət məcbur olub addım atacaqdır onlara qarşı. Ona görə onlar müharibə törətməkdə maraqlıdırlar. Mən bugün əminliklə deyə bilərəm ki, Kərim Vəliyevi Pentagona əməkdaşlıq üçün çağırmayıblar. Çağırıblar desinlər ki, gecən özünüzü yığışdırın. Müharibə başlayarsınız, çox pis qalarsınız üçün. Çünki müharibə Rusiyanın bölgəyə girməsi deməkdir. Və Müdafiə Nazirliyinin bir-birinin ardınca verdiyi bu bəyanatlarda vəziyyəti gərginləşdirməyə yönəlibdir. Bu mənada mən hesab edirəm ki, Azərbaycan xalqı ayıq-ayıq olmalıdır. Unutmamalıdır o nazirliyin başında duranlar kimlərdir. Unutmamalıdır ki, onlar bu dövlətin xidmətində deyillər. Unutmamalıdır ki, bugün bölgədə gərginlik, savaş, qarşı durma, antiterror əməliyyatı, nə adı verirsiniz, verin buna. Bu yalnız Rusiyanın bölgəyə hərbi müdaxiləsinə şərait yaratmalıdır və Azərbaycan siyasi rəhbərliyi də bu barədə düşünməlidir. Özü bilər, düşünür, düşünmür. Şəxsən mənim artıq heç kimə tövsiyə vermək fikrim yoxdur bundan sonra. İlham Aslanoğlunun ikinci dəfə mühakimə olunması, Babək Səmidlinin haqqında casusluq araşdırması, hərbi sirri yaymaq araşdırması ola-ola onun atasının şər böhtan sifarişinin, Aslanoğlunun təkrar mühakimə olunması, İlham Aslanoğlunun bu mənim üçün keçilə biləcək bütün qırmızı xətlərin ən qırmızısıydı. Bitdi. Mən belə qəbul edirəm. Hal-hazırda Rəstun bəy bizə 4842 adam YouTube-da baxır. Mən hər bir tamaşaçını salamlayıram. Bunu çox böyük bir məsuliyyət kimi qəbul edirəm. Etimad kimi qəbul edirəm. İstərdim həndə bir fikrinizi deyəsiniz. Belə bir məqamda artıq haqq nə edilməlidir? Amma görürsünüz ki, məhkəmə yoxdur, həsəm ötənlər. Hakimiyyət, Rəstun bəy dedi ki, meydan suyu deyil, mən eləyirəm, məcəb eləyirəm. Bu, belə eləyəcəyəm. Haqq nə edilməlidir, Rəstun bəy? Qurban bəy, bu ən çətin mövzudur. Mən bu barədə silsilə yazılara başlamışam. Biz dövlətimizi necə qurmalıyıq və bunun önündə də xalq durur. Yəni, xalqın rolu olmadan, onun iştirakı olmadan heç bir qayda qanundan, heç bir nizamdan, düzəndən, cəmiyyətdə münasibətlərdən söhbət belə gedə bilməz. Nəinki dövlətdən. Dövlət bunların hamısından yaranan bir qurumdur. Xalqın dövlətindən söhbət gedirsə. Bax, bu situasiyada mən hesab edirəm ki, bizim insanlarımız nəyi etməməlidir demək daha çox yerinə düşərdir. Bizim insanlarımız təhrikçilərin, təxribatçıların, milli hisslərlə, etnik hisslərlə, dini hisslərlə oynayanların gedəyində getməməlidir. Bu çox vacibdir. Ona görə ki, məhz bu yolla qarşı durma yaratmaq, təxribat yaratmaq, ondan sonra güc tətbiq edərək insanları qorxutmaq mümkün senarilərdən biridir. Heç bir halda bu təhrikçilərin, təxribatçıların, bu avanturistlərin, bu dələduzların arxasında getmək olmaz. Turan söhbəti boş söhbətdir, ən azı bugün. Cənubi Azərbaycan söhbəti boş söhbətdir, o bizlik deyil. Biz öz dövlətimizi qura bilmirik hələ. Bizim Cənubi Azərbaycanın nə işimiz var? Onlar bizdən 4 dəfə artıqdırlar. Heç bizdən ağızlı zat da deyillər. Zəngəzuru alacaq, Respublika quracaq, Ermənistanda, İravanda Respublika quracaq. Bunlar boş söhbətlərdir. Bunların hamısı insanların diqqətini real problemlərdən yayındırmağa yönəlibdir. Başa düşürəm, bu söhbət çoxuna xoş gəlməyə bilər. Amma bunu deməyə özümə borc bilirəm. Bu mövzuları dəstək verməyin. Bu mövzuların bugün heç bir aktuallığı yoxdur. Bu mövzular yalnız ortaya atılır insanların enerjisini hədərə xərcləmək üçün. Bütün enerjisi yönəldin tərtər qətliamının araşdırılmasına. Paylaşın, yazın, fikir bildirin, tələb eləyin, əzizən vətənlərim. Və biz bir gün hökmən o belə bir qalib çıxacaq. O məşhur bir söz var, Rəstun bəy deyir, bütün dələ siyasi dələduzların son sığındığı yer millətçilik. Vətənpərvərlikdir. İngiliz yazıcısı Samuel Johnson. Mənə də gəldi ki, bu günlər İlham Əliyevin Güney Azərbaycanla bağlı, İranla bağlı,
Turan'la bağlı verdiği birçok beyanatlar, Zengezur'la da bağlı verdiği beyanatlar məhz o məqsədli edilir. Adam o bayaqları səhər nədir, kanalından danışan qadın ki var, nə qədər bizim xoşumuza gəlməsə də, biz düşmənə dəstabız vermişik, dedikləri hamısı həqiqətdir. Deyir, özünə omuz olmamışsan, başqasına ərişdə kəsmək istəyirsən. Adama bunu deyərlər. Mən ümumiyyətlə ki, bu günədə anlamıram ki, niyə hakimiyyət rəsmi səviyyədə bu prosesə start verdi. Mən başa düşürəm, niyə Cənubi Azərbaycan mövzusuna... Axı, gərginliyə görə heç bir şey bu, dedi ya, siyasi dələduzluq da... Bəli, çeşidli təxribatçılar bu mövzuya başqa bir ölkənin sifarişindən avqust ayından start veriblər. Bunu biz bilirik. Amma biz onu da bilirik ki, həmin dələduzlarda Azərbaycan hakimiyyətində kimlərinsə himayəsində olmasalar bunu eləyə bilməzdi. Adi bir misal gətirəcəm, Qurban Bey. Baxıram ki, məsələn, birdən bir iki həftə interval yanalır. Kanalların heç biri məni dəvət eləmir. Tansı ki, iki həftə qabaq növbəyə durmuşlar. Mən buna ehtiyacım yoxdur. Vallahi hələ bilmirəm kimin kimi ehtiyacı daha çoxdur. Amma bu sadə bir müşahidədir. Həqiqətən. Sən özün kanalın var deyə belə Azərfirdim kimi. Sən diyor dəvət eləsə eləməsən nə olacaq? Bara düşmədi. Yəni sözüm ondadır ki, baxın bu hakimiyyətdə bu və ya digər şəxsə münasibətin hansısa bir mərhələdə təzahürüdür. Baxıram ki, mən geniş bir təhlil yazıram. Bayaq o təhlili birdən 20 sayt verirdi, bugün ikisi verir. Və hansılarda baxıram, görürəm. Hə. Yəni, belə siyasət olmur. Bu siyasət deyil. Bu bilirsiniz nə oxuyur? Bugün yuxudan sağ ayağından durdu, bir addım attı, sabah sol ayağından oyandı, bir addım attı. Siyasətin strategiyası olur, ana xətt olur. Mən bu gün də anlamıram. Bəlkə mənim ağlım çatmır bunu anlamağa, izah eləsinlər. Bugün İrana qarşı bu davamlı siyasətin hədəfi nədir? Pis mənada demirəm, ey suallar. Dağıdırlar, yaxşı eləyirlər, qoy dağıtsın. Amma hədəf nədir? Cavab verin görək, bunu nəyə nail olmaq istəyirsiniz? Deyin, biz də bilək də, bəlkə biz də kömək eləyəcəyik. O barədə, Ərəstur bəy, mənim başqa bir versiyam var. İcazə versəz, onu səsləndirərdim. Həsən vətənlər, mən şəxsən belə səbə deyirəm ki, İranla İlham Əliyevin arasında heç bir qarşılama da yoxdur. İranla İlham Əliyevin arasında. Azərbaycan demədim mən. Deməli, Qarabağ problemi həm bu ailə üçün hakimiyyətə gəlmə, həm hakimiyyətdə qalmaq üçün bir vasitə idi. Torpaqları bir səsin verdi, dədəsi gəldi hakimiyyətə. Özü bir səsin uzun müddət saxlamaqla daim, yəni o erməni təhlükəsini başımızda saxlamaqla hakimi xalqı elə bil xofda saxladı ki, baxın, ha, bax, daha da birdən qalxarsız haqları, zuqlarınızı mübarizəyə, düşmən deyəni, bax, burada hüzum eləyəcək. Mən olmasam, özdə bunu tezə deyirdi, ha. Necə ki, mən varam, o deyir, status olmayacaq. Yəni, istəyirsə status olmasın, məni qoruyun. Bu, budur. Şuur altına verilir mesaj budur. Bu 44 günlük müharibədən sonra faktik olaraq belə deyək də Ermənistan çöküb. Hər bir baxımdan Türkiyə bizim yanımızda olacaq axıra qədər Ermənistan tərəfindən real bir təhlükə ola bilməz. Ta Rusiya ilə bayaq Ərəstun bəy siz dediyiniz kimi açıq əgər hansı bir bəhanəni Rus müdaxilə eləməsə. Deməli İlham Əliyevə nə lazımdır? İlham Əliyevə əlavə yeni bir xarici təhlükə lazım idi ki, mənim düşüncəm belədir. Mən bu görürəm nə baş verir. Xarici bir təhlükə lazımdır. Yenə də xalqı o xofda saxlasın ki, baxın ha, bax, xaricdə ümumi təhlükə var. Mənlə şiz olmasın. İmkan verir, mən dağdım, söküm əvvəlki kimi. İranla bu danışılmış bir oyundur. Mən bunu belə görürəm. Çünki İrana da lazımdır. Bəli, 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 bəli. İran bu dəqiqə özü içindən dağılır. Bu tarix deyə, bu siyasətlə əlifbasıdır. Deməli, o daxili qüvvələri İranda da birləşdirmək üçün, milləti qorxutmaq üçün bir baxın, Azərbaycan simasında, Azərbaycan yox, İlham Əliyevin simasında bir təhlükə xoxan yaradıb İran. O yandan İraqla bağlı, hüzum edirəm, qoşun yer edirəm, gələcəyəm, gedəcəyəm, hüzum olacaq, nə edəcək? Bu tərəfdən daim İsrail qorxusu. Bu İranın dövlət siyasətidir, bu çox gözəl oynayırlar. Eyni şey İlham Əliyev də lazımdır. Bugünlər Azərbaycan xalqını bir baxın, ha,
tərtəri müzakirə etsən, deyir ki, ordunu hörmətə salmaq üçün bunu eləyir. İndi nə eləyirsən? Bu məntiqdə gərək heç bir danışmasam eyiblərdən, dostlar. Ona görə mən istəyirəm xalq ayaq olsun bu şeydir, Rəsulun bəy. İstədim sizinlə bu məsələ ilə bağlı bir şeydir. Zədə doğrudan mı İranla İlham Əliyevin arasında ciddiyyət var? Bu dədəsini gətirir, bəy İran. Bunun dədəsi dəstək verir, bəy. Heç bir ziddiyyət yoxdur, tamamilə razıyam. Burada sadəcə olaraq maraqların üst-üstə düşməsi var. Hər iki rejimə xarici düşmən faktoru lazımdır. Birləşdirici faktor kimi və diqqət yayındırıcı amil kimi. O da oyun da oynanılır da. Hökmən deyir ki, oturub masa arxasında anlaşsınlar. Elə hərəkətlərinlə anlaşırlar, bu kifayət eləyir. Mən bunu bir daha sual vermək istəyirəm ki, üzr istəyirəm, müraciət eləmək istəyirəm sondakı. Əzizən vətənlərim, bu şeyləri atın kənara, bacarırsınızsa. Bunlar çox böyük məsələlərdir. Gəlin, biz kiçik məsələlərdən başlayaq. Həyatımızı normallaşdıraq, hüquqlarımızı qoruyaq, haqqımızı tələb eləyək. Bunu eləmək üçün də, baxmayın, bizim tərtər məsələsində, bu qətliyamın ifşasında heç bir şəxsi marağımız yoxdur, ona da bilməz. Ən sonuncu, ən əxlaqsız, ən yaramaz insan olmaq lazımdır ki, xalqın faciəsindən şəxsi maraq güdəsin. Başqa şey demək istəmirəm. Ona görə mən hər kəsi bu mübarizə ətrafında sonunda bir daha birləşməyə çağırıram. Hər şey asta-asta yoluna düşəcək. Biz də bu işə başlayanda cəmiyyətin 99%-nin bu cinayətdən xəbəri yox idi. Amma bugün Azərbaycanda mən tərtər eşitməmişəm, deyə biləcək adam tapa bilməsi. Deyirsə yalan deyir, riyakarlı da deyir. Təşəkkür edirəm. Təşəkkür edirəm. Rəsulun, mən sonda istəyirəm bir sənədə bir aydınlıq gətirəsiniz, həkim kimi. Və bir balaca fraqment fərəni təqdim edirəm. Çünki bir vətəndaşımızın həyatı bu dəqiqə təhlükə. Mümkünsə qısa xahiş edirəm, Qurban bəy. Çox qısa, çünki mən iş başındayım, getməliyim. Bu spravkanı zəhmət olmasa, oxuya bilirsiniz mi siz rus adamı? Xeyr, mən oxuya bilmirəm. Məndə telefonda çox kiçik görünür. Deməli, əsən vətənlər, diqqətlə qulaq asın. Bu arayışı Maxaçqalada olan bir xəstəxanadan veriblər. Arayışdır. Dana tutulmuşdu pasiyent Balakişiyev İsa Xaliqoğlu. 16 deməli, avqust 95-ci doğumlu, naxodisanlar, stasionardan lekeyini, bu neyroxirurgi sum adeleni. Adam yıxılıb, idmançı olubdur bizdə Azərbaycanda. Beyin travması, kəllə beyin travması. Bəli, görün nə vəziyyətdən. Yaxşı, bu vəziyyətdən vəziyyəti tərpənmir o. Ancaq həyatı vəziyyətdədir. Bugünkü vəziyyətdir bunun son vəziyyəti. Bugün ənkəsi 16-sıdır. Bu vəziyyətdə bunu aparmaq lazımdır ora. Ancaq yataq vəziyyətdədir. Salam deyə. Adam 20-25 gündür, deyəsən, Rəsulun bəy. Yıxılıbdır, bu vəziyyətdə qalır orada. Gündə buna 3000 rubl Azərbaycanına yığışıb pul verirlər. Bir vətəndaşını Səhrəddinin 50 metrliyindən Azərbaycana, evinə, Qubarovun gətirə bilməyən hakimiyyət, əzəmədənlər, İrandan, Turandan danışa bilməz. Onun səmimiyyətdə inanmayın. Kişilər öz vətəndaşını Səhrəddi bağlayıb. Burada hakimlər Ərəstümə yazıblar ki, bu xəstə təyyarəyə mindirə bilməz. Yalnız yerdə hərəkət edən maşınla getməlidir. Mütləq bir dənə təzir yardım maşını göndərəndə ambulans sonra qoyub getirməlidirlər. Azərbaycan dövləti vətəndaşa sahib çıxmır, 50 metrliyindədir, Turandan alır. 2000 vətəndaşa işgəncə vermiş, 10 minlərlə qaziyə diqqət göstərməyən dövlətdən siz nə gözləyirsiniz? Mən heç nə gözləmirəm. O dövlət yalnız o zaman eləyəcək ki, o vətəndaşın dövləti olacaq. Təşəkkür edin. Təşəkkürlər, çox sağ olun, var olun, minnətdarım. Sağ olun, sağ olun. Sağ olun. Mən Azərfidin Maliyyəsi adından örmətlə Rəsulun bəyə təşəkkürümü bildirəm. Çox sağ olsun. Olduqca vacib mesajlar verirəm şək kimi.